Tamam müəllim, bəs Çar 1-ci Nikolay nə vaxt hakimiyyətdə olub? 1825-1855-ci ildə. 1-ci Nikolay hakimiyyətə gəlməmişdən qabaq ölkədə hansı üsyan baş vermişdi? Dekabristlər üsyanı baş vermişdi. Dekabristlər üsyançıların əsas məqsədləri nələr idi? Məqsədləri təhkimçilik hüququnun ləğvi idi. Sonra konstitusiya, Konstitusiyanın qəbul olunması, bir də Çar rejiminin mütləqiyyətin devrilməsi, bəli. 1-ci Nikolay əslində bu üsyan neçənci ildə baş vermişdi? 1825-ci ildə. Bu üsyanın nəticəsi nə oldu? Üsyanın nəticəsi üsyan məğlub oldu. Yəni Üsyanın əsas səbəbi nə idi? üsyanın əsas səbəbi Rusiyanın daha Avropa ölkələrlə müqayisədə geridə qalması idi. Bunu başa düşdük. Məğlub olmasının əsas səbəbi nə idi? Hə, üsyançıların ləng hərəkət etməsindən. 1-ci Nikolay bu üsyanı yatırtdı və hakimiyyətini möhkəmləndirdi. Hansı tədbirlər gördü öz hakimiyyətini möhkəmləndirmək üçün? Təhsil sahəsində istibdad rejimini gücləndirdi. davam elətdirdi. İstibdad rejimi ilk dəfə kim yaratmışdı Rusiyada? İstibdad rejimini ilk dəfə 1-ci Aleksandr yaratmışdı, bu davam elətdirdi. davam etdirdi. Bundan başqa təhsil sahəsində, mədəniyyət sahəsində hansı işlər gördü 1-ci Nikolay? Biraz dövlət nəzarətini gücləndirdi. Senzuranı gücləndirdi. Senzuranı gücləndirdi. Kimlərin Avropa getməsini qadağan elədi? Elm xadimlərinin Avropa getməsini qadağan elədi. Orta təhsil hüququ kimlərə verdi bəs? zadəganlara və Məmurların tamamilə doğru. 1-ci Nikolayın dövründə Rusiyanı necə adlandırırdılar? Avropa jandarmı. Niyə Rusiya Avropa jandarmı adlandırılır? Avropadakı bütün üsyana yatırdığına görə məhz bu adı almışdı. Yatırılmasını fəal iştirakına görə. 1-ci Nikolayın dövründə Rusiya sənayet çevrilişi başlayır. Sənayet çevrilişinin başlanmasına vaxt idi. 30-40-cı illərdə baş verir. Rusiya sənayet çevrilişinin başlanmasının Avropanın digər ölkələrindən fərqi nə idi? Təhkimçilik hüququnun yəni qalması fonunda baş vermişdir. Təhkimçilik hüququ mövcud olaraq sənayet çevrilişi baş vermişdir. Bundan başqa 1-ci Nikolayın dövründə Azərbaycanın şimalının işğalı nə vaxt bitdi? Azərbaycan şimalı 1828-ci ildə Türkmənçay müqaviləsi ilə, bəli. 1-ci Nikolayın dövründə demək ki, hakimiyyət illərində Krım müharibəsi başlayır. Neçənci ildə? 1853-1856-cı Konstitusiya ilə bitir. Paris sülhü ilə bitir. Amma 1-ci Nikolayın dövründə bitmir. Kimin dövründə bitir? 2-ci Aleksandrın dövründə. 2-ci Aleksandrın dövründə bitir, bəli. Krım müharibəsinin Osmanlı ilə müharibə dövründə Osmanlı müdafiə eləyirdi həmin dövrdə. İngiltərə, Fransa və Sardiniya. Sardiniya dövlətləri Osmanlı müdafiə edir. Tamamilə doğrudur.